Yasəmən Fəxri Əsadov və yeni videomu xoş gəldiniz. Bu günləri maşın cənnətindəyik sözün əsl mənasında. Bakıdan düz Sochiyə kimi 1700 km yol gəlmişik ki, bu festivalda iştirak eləyək. Bizim maşınımız da buradadır. Bizim maşınımız da burada iştirak eləyir. Qarşıdadır, onu da görəcəksiniz. Çox az müddət sonra. Amma buradakı maşınlar elə dərəcədədir ki, yəni bizim maşına heç kim baxmır sözün əsl mənasında hündürdədir. Çox yuxarıdır. Bunlarda demək olar hamısında pneuma var, amma bizdə yoxdur. Biraz burada özümüzü biraz kasıb hiss elədik. Nəysə, uzun sözün qısası, arxada çox qəşəng maşınlar var. Nəinki arxada, tövb burada kartada çox qəşəng maşınlar var. Bunun bəzilərini sizə mən özüm şəxsən göstərəcəm. Qalanları isə Candar sizə təqdim eləyəcək. Arxada iki növbədə gözəlliyi görürsünüz. Burada Lancer'ımız var, Fender'ləri də görürsünüz burada. Polka deyib suram da, başqa heç deyə bilmərəm. İçəridə Sparko, arxada turbalarıdır. Qırağda isə bu adın, familiyasını bilmirəm nədir, belə maraqlı maşın olur. Polkaları çox baba. Çox baba deyib bu. Çox baba. İndi bütün maşınların hamısını sizə bir-bir göstərə bilməyəcəm. Amma belə gəzdikcə arxada, sağda, solda hamısını sizə özünüzdə görəcəksiniz. Bununla əlavə Candar da çəkib, onu yenə qeyd edirəm. Maraqlı maşınları şəxsən özüm sizə təqdim edəcəm. Deməli, burada bir dənə Sirocco var, biraz Rabrul. 90 qızıl var. Burada qızın ayağıdır. Belə, bir dənə xarş edirəm, bunu çəkək. Bir dənə sticker çəkək. Burada xəyallarımızın maşını 92 kuzum var. Dəhşət, dəhşət. Burada isə çox adam elə bilir, mən Mercedes xoşlamıram, amma sözün əsr məhzində çox qəşəng, çox gözəl Mercedeslər var burada. Arxada çox babat bir dənə 30-umuz var. Gördüyünüz kimi. Artıq bizim maşınlarımızı görürsünüz. Bu da demək olar ki, bizim maşındır. Demək olar ki, Pol qardaşımızın maşındır. Burada tanış olmuşuq. Diskləri çox babatdır. Və bu off-road maşını isə mənim maşındır. Off-road. Çox hündürdür. Çox hündürdür. Kasatkasından danışmam. Burada bilmem bu nədir. Toyota'da da var yəqin. Motoru bir dənə. Maraqlı motoru var. Zezet olacaq. Əsas məsələ gəlir. Burada nə də söz var? Kadrların canından çəkib amısın. Mən sadəcə olaraq sizə göstərirəm. Biraz ara verdiyi çəkilişimizə hava ilə bağlı artıq davam edə bilərik. Deməli, gəldiyi əsas hissəyə burada geyin stendi var və arxada bir-birindən gözəl maşınlarımız var. Yaxınlaşaq. Burada bir dənə göy rəngdə Sirocco-muz var. Burada Zaur'un maşınıdır. Qız da çək, qız da çək.
bir-birindən maraqlı BMW-lər var. İndi BMW-nin başqa maşınlar da var da, o yüzden çoxsunun adını bilmem maşına kadar çoxdur. Hamısını bir-birisə açıq aydın deyə bilmirəm, üzrünü sayın. Sadəcə ötəri olaraq göstərə biləcəyik yalnız videolarda size. Söhbətdir ya bu, ataş başqa temadır. Sizə nəinki Azərbaycanda, heç dünyada görməyəcəyiniz bir Priora göstərəcəm hal-hazırda. Ona gəlin baxın. Sözün əsl mənasında Priora'da Priora'lıq kalmayıb. Belə bir qəribə kalpakı olan bir BMW E46 görürsünüz. Çöldən Alpina'dır, nədir bilmirəm. Bundan baş aça bilmədim hələ də. Belə yəni cürbəcür maşınlar çoxdur. Bunların hamısına ayrı-ayrı video çəkmək olar, amma vaxtımız yoxdur. Artıq Bakıya qayıtmalıyıq. Burada videonun birinci hissəsini bitiririk. İkinci hissə daha maraqlı olacaq. İzləmədə qalın. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Hazırsınız uşaqlar. Hazırsınız uşaqlar. Burası sən hazır olmaz ama sağ əlin nəsə pisdir. Hazır. Drift eləmirəm. Driftə qarşıyam. Hər adam yanır. Drift eləyə bilmir.